Pəqam illər boyudu atası ilə bağlı əhvalatları danışır. Bu daha çox Fəqan ona necə sitəm çəkib danışır. Və hər kəsin marağındadır ki, Fəqan atası necə bir insan olub, ruhu şad olsun, Allah, Allah o dünyasını versin. Və Allah. İlk dəfə söhbət var verilişində biz Fəqanın atasının şəklini göstərəcəyik ki, bəli, tamaşaçılar çox maraqlanır ki, o insana görsünlər, baxsınlar. Mən istəyirəm Fəqan atasının şəkli gəlsin ekrana, baxaq. O atasının tükanı vardı. Oxşuyursan, ne? O balaca mənim. Fəqan. Mən. Allah rəhmət eləsin. Doğrudan da bütün bunlar hamısı belə deyək, Fəqanın başına gələn əhvalatlar. Baxın ki, insan belə bu yerdə bax bu söz o qədər gözəl yerinə düşdü. Deyir, həyatı anlayana həyat komediya gəlir, anlamayana faciə. Anlayınca, nəyi nə üçün çəkdiyini bilincə, hər şeyi belə deyək də gülüşlə, bax, başına gələn o boyda müsibətləri uşaq vaxtı döyülüb, əzilib. Amma zamanında onu başına gələnə, özü ironizə eləməyi bacardığı üçün Fəqan bugün Fəqandır, öz ayaqları üstündədir və milyonlarla izləyicisi, sevəni. Səni çox sevirik, atanın ruhu şad olsun. Hər dəfə danışır, bunu elədi, bunu elədi, bunu elədi. Amma sonda deyir ki, haqq eləmişdim amma. Bəli, mən kəşfaq olaydı, indi... Ölüm haqqı Allah heç kimə basılmaz, ölməsib eləməsin. Atam yaxşı olub bizə, həqiqətən də. Hərdən deyirlər ki, ya canın qutarıb atana, elə deyir. Kəş Allah anadda sağ olaydı. İnan Allah sağ olsaydı, elə özü də baxıb zövq alardı. Gülərdi. O qədər sırf elə qəddar deyildi ki, tələb edirdi. Sirdi, oxuyam, hazırlığa qurdu, hər şey edirdi ki, yəni, bu Allahdan da eləyəndə də həzm eləyə bilmir. Yalanı xoşlamayan adam, bu dəfələrini demişəm. Kaş sağ olaydı, indi Allahın işinə qaraşma olmaz, Allah heç kimə basılamaz, ölüm nəsib eləməsin. Atam 48 yaşında dünyasını dəyişdi. Çox cavan. Hə, ona görə mən çox sevirəm, elə köyüm ona deyə atandan canım qutarıb. Atam həqiqətən də seviləsi ataydı. Kaş sağ olaydı, elə yenə döyəydi, bu yaşında da belə, valla o toqqanı yenə buraydı, deyərdi ki, bura gəl, orada nə deyirdin o dilarəni demiş. Allah rəhmət eləsin. Mən ilk bu Dilara xanım verilişinə həmişə dəvət almışam, gəlmişəm. İlk dəvət ki, verilişdə həqiqətən mən qəhərləndim, kövrəldim, həqiqi kövrəldim. Həmişə obrazdan kövrəlmişəm, bu dəvə həqiqi... Həqiqi, hə, doğrudan mənim də görüntüləri baxanda sən həyəcanını hiss elədim, mənim də içim titrədi, həqiqətən.